Mariupol şəhəri tam olaraq azad edilib. Bunu Rusiya Müdafiə Naziri Sergey Şoygu Prezident Vladimir Putinə məruzəsində deyib. Onun sözlərinə görə Mariupolun mühasirəsi zamanı orada Ukrayna ordusu və əcnəbi muzluların sayı 8100 nəfər olub. Şəhərin azad olunması zamanı onlardan 4000 öldürülüb, 1478 nəfəri təslim olub. Azovstalda isə 2000-dən çox hərbçi mühasirədə qalıb deyə Şoygu əlavə edib. Владимир Владимирович, вооруженными силами Российской Федерации и силами народной милиции Донецкой Народной Республики освобожден Мариуполь. Остатки формирования националистов укрылись в промышленной зоне. Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər.